Təhsildə keyfiyyət ili çərçivəsində Abşeron rayonunun təhsil müəssisələrində silsilə tədbirlər keçirilir. 21 fevral Beynəlxalq Ana Dili günü ərəfəsində tanınmış şair Nasir, əməkdar incəsənət xadimi Baba Vəziroğlu ilə keçirilən görüş də bu tədbirlərdən biridir. Ədəbiyyat, mədəniyyət, incəsənət xadimləri ilə görüşlər məktəblilərin dünya görüşünün formalaşmasında, mənəviyyatının zənginləşməsində mühüm rol oynayır. Bu fikri tanınmış şair Nasir, tərcüməçi, Humay mükafatı laureatı, Azərbaycan Yazıçılar Birliyinin üzvü, əməkdar incəsənət xadimi Baba Vəziroğlu ilə görüşdə Abşeron rayon təhsil şöbəsinin müdiri Nazilə Məmmədova dedi. Qeyd olundu ki, Abşeronlu gənclərin ədəbiyyata, şeirə, poeziyaya marağı böyükdür. Tədbirin Beynəlxalq Ana Dili günü ərəfəsində keçirilməsi isə xüsusi önəm kəsb edir. Şairlərlə, yazıçılarla canlı görüşlərimiz, şagirdlərimizlə onların ünsiyyətdə olması şeirə, poeziyaya, ədəbiyyata olan vurğunluğu daha da artırır. Bugünkü tədbirimiz gözəl bir ərəfəyə təsadüf etmişdir. Qeyd etmək istəyirəm ki, 21 fevral Ana Dili günümüzdür. Ana dilimizin zənginliyi, saflığı, şəffaflığı bizim hər birimizin qürurudur. Tədbirdə çıxış edənlər Baba Vəziroğlunun zəngin yaradıcılığından danışdılar. Bildirildi ki, şairin istər poeziyasında, ümumiyyətlə bütün əsərlərində vətənə, xalqa, torpağa bağlılıq, vətənpərvərlik hissi çox güclüdür. Şairin yaradıcılığında Azərbaycan dilinin gözəlliyi, zənginliyi özünü qabarıq şəkildə göstərir. Gənclər də bu əsərləri sevə-sevə mütaliə edirlər. Ana dili bizim müqəddəs sərvətimiz, anamızın dilidir. Ana dili ömrümüzə məna verən, onu gözəlləşdirən əxlaq dəstəyidir. Ana dili təkcə adicə bir ifadə deyil, o insanı öz keçmişinə bağlayan, gələcəyə səsləyən bir xəzinədir. Bugünkü tədbirin daha böyük marağı ondadır ki, biz müasir yazıçılarla həmçinin real ünsiyyətdə oluruq, diyaloqda oluruq, həm də olan əsərlərini oxuyuruq və bu da bizim üçün gələcəyə baxışımız üçün çox önəmli rol oynayır. Tədbirdə çıxış edən Baba Vəziroğlu məktəblilərə təhsillərində uğurlar arzuladı, onların suallarını cavablandırdı. Sonra Xırdalan şəhər 2 saylı tam orta məktəbin şagirdləri şairin şeirlərini oxudular, tanınmış musiqiçilər şairin şeirlərinə bəstələnmiş mahnıları ifa etdilər. Tədbirdə şairə xatirə hədiyyəsi təqdim olundu. Samir Səfərov, Rövşən Ağalarov, Fatimə İsmayılova, Mədəniyyət Xəbərləri.